dəxli var xanım? Nəyisə harasa qoyuramsa, yadımdan çıxırsa bunun ora nə dəxli var? Əlimdə fikirliyəm də qoyuram harasa qalır orada. Əsasən də xırda şeylər. İndi burada kimi yaddaş zəifdirsə pintidir. Zəhra xanım onun səliqəsizliyinə əlaqəsi yoxdur. Bir dənə qoşulun da misafirimizə. Özünüzü göstərməyin, evinizi bir dənə göstərin baxaq da. Tualetinizin içinə baxmaq istəyirəm. O kakaş eləyir sizi. Bax oranın ora iminli ora baxmaq istəyirəm səliqəvizə. Qoşula bilərsiniz bir dənə misafirə. Hə, mən qız bürcüyəm. Mən tör töküntülü insanam. Bu bütün qızlarda var. Bunun poxluluqla aidiyyatı yoxdur. Adam var ki, yalandan üzdən təmizləyir, taxtının altından poxlar çıxır. 40 il bundan qabaq geyindiyi at paltarı çıxır. Onun təmizliyinə aidiyyatı yox. Tör töküntülü başqa şeydir. Bir paltarı götürürsən, atırsan bir qırağa, bunu geyinəcəm, bunu geyinəcəm. Qızlar hamısı evdən çıxanda onda hamınız pintisiz. Bir dənə paltarı geyinmək xəyalı ilə səhər-səhər qardırobu ələk-vələk edirsiniz. Anavız da dalvıcı yığışdırır. Pintisiz, nə dəxli var? Mən tör töküntülü insanam. Bir şey tör töküntülü eləyirəm, sonra şey eləyirəm. Özüm də yığışdırıram. Töküntü başqa şeydir. Mən də eləyəm. Xeyr, bizdə elə deyil. Sən elə olma aşkım. Sən də məndən betər paltarın var ki, 200 paltarın var. Açırsan qardırobu geyinib geysən də.